dolların ajetajı Hı-hı. yaşanır. Yine de dolar, dolların kıymeti kalkacak deyirlər. Dolların kıymetini hatta ben görürüm. Banklarda da ara sıra çok adamlar dolar alırlar artık. 2 manat 20 qəpiyə hatta rəqəmi de 30 durublar belə. O gözlənilir mi əslində, yoxsa boş bir haiküydü mü? Bu ajetajın yaranmasının səbəbkarı Mərkəzi Bank əslində. Mərkəzi Bank çok qeyri-qanuni ve çok məntiqsiz olarak banklara 2 ildir bir gösteriş verir ki, vətəndaşlara 11.500'dan valuta ya dolar ya avrodan artık il ərzində valuta satmaq olmaz. Və hamıdan şəxsiyyət vəsiqəsi tələb edirlər dollar alanda. Və hətta özəl banklar belə, özüm şəxsən gördüyümə Bəli. Görə deyirəm, özəl banklar belə bir ərizə forması verirlər sənə, bir forma verirlər ki, bu pulu hardan almışsan Bəli. Sualına cavab ver. Məsələn, 500 dollar alırsan, sənə deyir ki, bu 750 manatı hardan almışsan ki, 500 dollar alırsan. Bu ümumiyyətlə bir abırçılıqdır. Özəl bankın məndən ixtiyarı yoxdur bu sualı verməyə. Bu sualı mənə verə bilər vergilər, verə bilər hüquq mühafizə orqanları, mən istintaq orqanları. Bu bank özəl bankdır. O kimdir ki məndən soruş ki, bu pulu hardan almışsan? Bax, bu ajatajın yaranmasının, belə formların icad olunmasının səbəbkarı Mərkəzi Bankdır. Və Mərkəzi Bank belə formalarla, belə məhdudiyyətlərlə ajatajı artırır əslində. Çünki özəl bankların xeyrinədir dollar satmaq. Onlar niyə satmasın ki? Qazanır da. Aldığı ilə satdığın arasında 10 qəpik də fərq olsa, 15 qəpik də fərq olsa, bu böyük qazanc gətirir ona. Yəni özəl banklara sərf eləyir ki, dollar satsınlar. Sadəcə məhdudiyyətlər var. Onlar şəxsiyyət vəsiqəsini alırlar, sistemə vururlar, baxırlar ki, il ərzində sən nə qədər vəsait almışsan, 11.500-ü keçmişsənsə sənə satmırlar. Güya ki, bununla kimin nəyin qarşısını alırlar ki? Mənə 50 min lazımdırsa dollar almaq, mən gedəcəm 5 kasıb qohumum var da, onlar həyatı boyu 11.500 dolları bir yerdə görməyən 100 minlərlə Azərbaycan vətəndaşı var. Bəli. Gedib onların şəxsiyyət vəsiqəsini götürəcəm özləri ilə bir yerdə, gəlib alacağım da, kim aldadırsınız? Niyə məcbur eləyirsiniz ki, iş adamları, valuta ehtiyacı olanlar belə əyri yollarla, əyri də deyil, belə əziyyətli yollarla valuta əldə eləsinlər də, nə qazanırsınız ki burada? Niyə bu məhdudiyyətləri qoyursunuz? Bax, indi yanvarın əvvəlindən bu məhdudiyyətlərin yenilənməməsi, sistem orada belə çalışır ki, indi sistemdə yenidən yenilənmə olmalıdır ki, kim 11.500-ü doldurub, kim hansayı alıb, o sistem yeniləndən sonra yenidən satışla açılmalıdır. Bax, bu problem, texniki problem var deyə, bu absurd qərar var deyə, mən özüm də şahid oldum, yeni iş ili başlayanda bəzi banklara gedirdin, dollar yoxdur, valuta yoxdur deyirdilər. Və bu da, bilirsiniz, insanlarımız da bizim ilan vuran alaçatıdan qorxar, necə deyərlər. Biz 3 devalivasiya yaşamış toplumuq bir ilin içində. Bunu görəndə ki, dollar satmır, həmən deyir ki, bağlaşacaq ki, satmır. Bu qonşusuna deyir, qonşusu qohumuna deyir, iş yoldaşına deyir. WhatsApp qruplar var, maşallah indi. Bir dənə biri-birinə səs göndərir, o birisinə yazı göndərir. Bir də baxırsan ki, belə çok belə böyük bir səsküyə, ajataja səbəb olur. Bu səbəbin aradan qaldırılması Mərkəzi Bankın boynunun borcudur. Nə qədər valutaya tələbat varsa, bir o qədər valuta ilə bankları təmin etməlidir. Zaten inzibatidir də bizdə məzənlər, Mərkəzi Bank təyin edir. Dollar da Mərkəzi Bank satır. Belə banklardan nə qədər tələb gəlirsə, banklara havayı vermir ki dolları. Mərkəzi Bank verir, əvəzində manat alır. Həmin manatı da sonradan banklara uçot dərəcəsi qədər kreditə verir. Yəni yenə qazanır da, yəni dövlət orqanı olaraq sən qazanırsan. Sənin nə marağın var ki, valutanı məhdudlaşdırırsan ki, bu qədər ajataja səbəb olur. İnandırım sizi, mən xariciləri tanıyıram, burada iş adamları var ki, ondan çox narahatdırlar. Onlar burada işləyirlər, pul qazanırlar da. O pullarını valutada aparacaqlar da, manatda aparası Hı. deyirlər. O həm hər dəfə onun valutaya çevrilməsi, bir əzab əziyyəti keçməlidir. Əzab əziyyətdən əlavə, özlərini belə biri hətta mənə demişdi ki, mən özümü sanki o Sovet İttifaqının haqqında kinolar, kitablarda oxumuşam, elə hiss eləyirəm sanki mənim özüm şübhə ilə yanaşırlarsan bu pulu hardan almışsan, qazancımın mənbəyini denən. Hətta bir bankda işləyən bir dostum, tanışım var, onun bir maraqlı həhvalat danışdı ki, bəzi insanlar acığa düşüb həmin o forumda çox belə qəribə şeylər yazırlar, qəsdən. Yazırlar ki, qaynanam verib, qızını döyməmək üçün qaynanam verib. Və belə bir yazanlar görmüşəm, hətta şəkilini də çəkib göstərmişdi mənə. Yəni, niyə məcbur edirsiniz insanları belə yollara getmək? Dəyişməliyik, inatı. Əlbəttə, yəni... Valla doğrudan bizim dəyişməkdən başqa çarəmiz yoxdur. Yəni, adam doğrudan gülmək də tutur. Mərkəzi Bank çıxır, Elman Rüstəm bilirsiniz də, Ezop dilində, çox qəliz dilində danışır və çıxır ağıllı terminlər istifadə edərək
valyuta məzənnəsinin dəyişməyəcəyini elan edir. Bundan isə insanları sakitləşdirici, daha rahat ritorika ilə çıxış eləməlidir ki, bəli, Azərbaycanda problem yoxdur, valyuta ehtiyatlarımız da artıb, banklarda bəzi banklar valyuta satışına qadağalar ya da məhdudiyyətlər qoymuşdu, indi onu da aradan qaldıracaq, kim nə qədər istəyir geçsin valyuta alsın. Zaten bu xalqın əlində, insanların əlində olan nə qədər pul var ki, nə qədər manat var ki, valyuta alanda da bir problem yaşansın. Niyə insanlar ajataja düşürlər? Çünki insan Azərbaycan vətəndaşı artıq 10 manat belə itirmək istəmir. Düşünür ki, birdən doğrudan qalxar, gedim elə 300 dollarlıq pulum var, 510 manatım var da, 1 manat 70 qəpikdən 300 dollar alım, bəlkə doğrudan da sabah birisi gün bu olsa 2 manat, gedib satanda bu 600 manat eləyəcək, heç olmasa 70, 80, 90 manat qazanaram. Yəni o fikirlə gedir o 300 dolları alır insan. Sonra da itirir. Mən həmişə dost tanışıma da deyirəm ki, gündəlik xərc pulunuzu manatı heç vaxt dollara çevirməyin. Çünki, arxada pulun varsa çəkdir. Yəni bunu aparıb səhərsi gün 100 dollara sən 1 manat, indi 1 manat 70 qəpik, 1 manat 72 qəpikdir satışı. Gedib satanda 1 manat 70-dən 1 manat 69-dan götürəcək. Sən 30 qəpik itirəcəksən 100 dollarda. Niyə itirəsən? İtirmə. Yəni sənin gündəlik xərclərini üçün istifadə elədiyin vəsaiti dollara çevirməyə ehtiyacın yoxdur. Hə, o hazır məşhur o qara günə saxladığımız vəsait Allah hamımızdan uzaq eləsin. O vəsaitin varsa, 1000 manatın varsa bunu xərcləməyəcəksən, sən onu valyutada saxlaya bilərsən, burada problem yoxdur. Amma bunun da yenə deyirəm, günahı sistemə inanmamaqdır. Elmar Rüstəmov danışır ki, dollar düşməyəcək, 2015-ci ildə 2 gündən sonra dollar düşdü, manat düşdü və dollar qalxdı. Yəni 2 gün keçdi arasından. İnsanların güveni yoxdur, insanların inamı yoxdur.